Her vaxtın siz gözəl insanlar. Bak bunlar kara yemişlerdi. Bak indi biri görsəm məndən soruşurlar ki, biliyorsun heç kimə etibar eləmir. Bunlar kiçik qablarda gəlir. Gələndə də bax bu boyda gəlibdir. Bax bu boyda gəlib. Yerdə qalan burada yekələrdi. Ağacı görürsünüz. Ağac yəqin ki, ümumiyyətcə ağaclarla layık olanlar bilər. Ağacı görürsünüz. Kökləri. Kök birdən-birə sarınmır. Bu bir ilin sarınmasıdır. Bir ildir bax bu dipçəkdədir. Bizdə ümumiyyətcə ağaçların hər birisi dipçəyə əkilir, gələn kimi. Türkiyədən gələn kimi birbaşa dipçəyə əkilir. Və dipçəkdə bu proseslə başlayır böyüməyə. Tək bu deyil ha. Ham versində belədir. Görürsünüz. Bax qara ham versində. Bu gələndə bax bir belə budaq gəlir. Yəni bunu 18 manata satanda, 18 manata satanda, yəni mənə burada 3 manat pul qalır. Bunun böyümə prosesi, qulluq prosesi, bir il ərzində baxılması, vallahi əziyyətinə dəymir. Amma mən bilirəm ki, bu zəngin bir dərman bitkisidir, ehtiyacı olanlar var. Amma yenə də biz onu harasa bir böyük bir şişirilmiş qiymətə heç vaxt vermirik. Yəni bu haqda informasiyalar mən çox qoymuşam. Amma yəni bacardığım qədər elə bir qiymətə verirəm ki, bunu alıcı olsun. Bir də görürsün mənə yazırlar ki, aşağı qiymət 18 manatdır. Bugünkü gündə 18 manatdır. Əgər yanvar ayında təzə məhsul gələndə bir dəfə gəlmişdi, belə kiçikləri gəlmişdi. Onları qoymuşduq 6 manatdan. 5 manat 50 qəpiyə də evə gəlib düşmüşdü Türkiyədən bura. Əgər onlardan olsa, 6 manata paşası gəlib götürərsiniz. Yəni bu qaba köçürülmüş, burada böyümüş, hələ üstündə meyvəlilər də olubdur. Yəni bu biraz elə bir qiymətdir ki, yəni bunun bizə elə bir böyük bir qazancı qalmır. Ümumilikdə alırıq, ümumilikdə hesabata vururuq. Ona görə də yəni deyirik ki, yenə ikinci dolaşımız var. Belə, məndən bu qədər. Kiminsə yenə də maraqlı olsa, tropikal ağaçlardan inşallah yəqin ki, tez-tez paylaşım edəcəm. İndən belə olacaqdır.